Ölkə daxili otellər daşıdığı ulduzlara görə xidmət göstərirmi? Yanvar ayının 5-ini yaşayırıq və artıq bayram tətili bitib, hər kəs iş başındadır. Bayram günlərində elə istirahət üçün rayonlara üz tutanlar da az olmadı. Elə məzuniyyət günlərini otellərdə və ölkənin maraqlı, səfalı rayonlarında qeyd edənlər də az i̇strahat olmadı. İstirahət edirdilər. Yəni çoxunun sosial şəbəkə hesablarında gördüm ki, belə qəşən otellərdə istirahət edirlər. Amma sonra da bəziləri şikayət etdi ki, 3-4-5 ulduzlu otellər öz sanki ulduzlarını doğrultmur və s. Baxır. Amma gəlin görək, bu həqiqətənmi belədir? Bu barədə təbii ki, mütəxəssislərdən eşidəcəyik. Respublika daxilində fəaliyyət göstərən otel və mehmanxanaların xidmət səviyyəsini müəyyən etmək üçün 2019-cu il noyabr ayından etibarən həmin məkanlar sertifikatla təmin olunur. Prosesin əsas məqsədi ölkəmizdəki otellərin rəqabətliyini artırmaq, xidmətin keyfiyyətini mütəmadi olaraq nəzarətdə saxlamaqdır. Bəs vətəndaşlar və turistlər ölkəmizdə fəaliyyət göstərən otellərin xidmətindən razıdırlarmı? Qarşılaşmışıq. Məsələn, otel də yazıb ki, 5 ulduzdur. Amma getmişik 4 ulduz belə, orada xəbəri yoxdur ondan həqiqətən. Xidmət də çox aşağı səviyyədə olub. Problem çox olub. O barədə problem çox olub. Hostellər çox təmiz olmayıb. Yeməklər biraz mən istəyən kimi deyil. Soruşmurlar kim nə yemək istəyir. Elə adam var ki, pəhriz saxlayır, onlara olmaz hər yemək. Elə adam var ki, xəstədir. Mən Bakıya yeni gəlmişəm. Səyahət üçün bu ölkəni seçdiyimə peşman deyiləm. Taksi və qaldığım otelin xidmətindən də narazı deyiləm. Əvvəlcədən bron etdiyimiz məkanların qiymətləri qane edicidir. Azərbaycan Turizm Bürosu İdarə Heyətinin sədr müavini Bəhruz Əskərov deyir ki, turizm haqqında yeni qanuna əsasən bu ildən otellər müvafiq ulduz kateqoriyası aldıqdan sonra fəaliyyət göstərə biləcək. Proses çox asandır. Belə ki, milli ulduz təsnifatından keçmək istəyən otellər Azərbaycan Otellər Assosiasiyasının web saytından müraciət edirlər təsnifatının həyata keçirə bilməsi üçün. Daha sonra ilkin mərhələdə onların müraciətləri qəbul olunur və ilkin sənədlər toplanılır. Sənədlər yoxlanıldıqdan sonra isə otellərə təsnifatın həyata keçirilməsi üçün ekspertlər göndərilir. Milli Ulduz təsnifatından keçən otellərə verilən sertifikatların etibarlıq müddəti 3 ildir. Həmin müddət ərzində isə mehmanxanaların sertifikata uyğunluğu yoxlanılır. Keyfiyyət aşağı olduqda yenidən audit təşkil oluna bilər. Əgər hər hansısa bir otel, deyək ki, 5 ulduzlu otel təsnifatında olmaq istəyirsə, onlar həm 5 ulduzlu otellər üçün müəyyən olunmuş minimum kriteriyalara cavab verməlidir və eyni zamanda keyfiyyət göstəriciləri də yuxarıda olmalıdır. Bu prosesi nəzarətdə saxlamaq üçün biz iki yoldan istifadə edirik. Qonaqların rəyləri izlənilir və həmən rəylər əsasında otellərin xidmətinin hansı səviyyədə olması yoxlanılır. İkinci yol isə bu gələcəkdə nəzərə tutulub gizli qonaq konseptinə istifadə olunacaq. Bəhruz Əskərov onu da vurguladı ki, əgər hər hansısa bir otel ulduz kateqoriyasına uyğun xidmət göstərmirsə, bu barədə vətəndaşlar Azərbaycan Turizm Bürosuna və Azərbaycan Otellər Assosiasiyasına müraciət edə bilərlər. Asuman Günhan, Rahil Bəhruzadə, ATV Səhər. Görünür.